Hazırda ölkədə qəbul olunmuş strategiyaya uyğun olaraq, yalnız 18 yaş üzəri vətəndaşlara vaksin vurulması tövsiyə edilir. Bunu tibbi ərazi bölmələrini idarə etmə birliyinin infeksiyon xəstəliklər üzrə işçi qrupunun həkim infeksionisti Nəzrin Mustafayeva deyib. Həkim infeksionist bildirib ki, hazırda mütəxəssislər uşaqlara vaksinin vurulması üçün müzakirə aparır. Müsbət qərar olarsa bu barədə ictimaiyyətə açıqlama veriləcək. İyunun 4-də Tibbi Sosial Ekspertiza Komissiyasının ekspert həkim nevropatoloqu Leyla Seyidovaya əlillik müddətinin bitməsi ilə bağlı komissiyadan keçirilən Şamayıl Mustafayev tərəfindən xəsarət yetirilməsi faktı ilə bağlı Bakı şəhəri Binəqədi rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə başlanmış cinayət işi üzrə istintaq yekunlaşdırılıb. Binəqədi rayon prokurorluğundan verilən məlumata görə, istintaqla Şamayıl Mustafayevin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin əyani müayinə otağında heç bir əsaslı səbəb olmadan ictimai qaydanı kobud surətdə pozub, cəmiyyətə açıqca hörmətsizlik ifadə edərək, Tibbi Sosial Ekspertiza Komissiyasının ekspert həkim nevropatoloqu Leyla Seyidovanın üzərinə hücum edərək, yumruq zərbələri ilə qəsdən sağlamlığa yüngül zərər vurduğu və Leyla Seyidovanı onun əlindən ayırmaq istəyən həmin komissiyanın ekspert həkim oftalmoloqu Yusif Bənanyarlıya qarşı müqavimət göstərərək, dərəcəsi təyin edilməyən xəsarət yetirdiyi müəyyən edilib. Qeyd edilənlərlə bağlı Şamayıl Mustafayev Cinayət Məcəlləsinin 221.2.2-ci İctimai qaydanın qorunması üzrə vəzifəni yerinə yetirən və ya ictimai qaydanın pozulmasının qarşısını alan hakimiyyət nümayəndəsinə və ya digər şəxsə müqavimət göstərməklə xuliqanlıq maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək, barəsində başqa yerə getməmək haqqında iltizam növündə qəti imkan tədbiri seçilib. Cinayət işi baxılması üçün aidiyyəti üzrə rayon məhkəməsinə göndərilib.